Bugündən paytaxtda ilk velosiped kirayəsi xidməti fəaliyyətə başlayıb, artıq 50-yə yaxın məntəqədə müvafiq konstruksiyalar quraşdırılıb. Velosiped kirayəsi xidməti vətəndaşları tıxac və parking kimi qayğılardan azad etməyə hesablanıb. Süjeti izləyək. Velosipedi istənilən parklanma yerinə qaytarmağa imkan verən sistem sakinlərə və turistlərə şəhərdə təhlükəsiz və davamlı səyahətlər etmək üçün əlverişli imkanlar yaradacaq. Artıq paytaxtda mikromobillik vasitələrinin parklanması üçün yaradılan 50-yə yaxın məntəqədə müvafiq konstruksiyalar quraşdırılıb. Velosipedlərin kirayə qaydası barədə məlumatları əks etdirən lövhələr yerləşdirilib. Uzunluğu 10 kilometrdən artıq velosiped yolu təşkil edilmişdir. Həmçinin nizamlanan yol kəsişmələrində mövcud işıqfor dirəklərinin üzərinə velosipedçilər üçün işıqfor bölmələri yerləşdirilmişdir. İnanırıq ki, yeni sistem şəhər ərazisində mobilliyin inkişafına öz müsbət töhfəsini verəcək. Parklanma məntəqələri yaradılarkən onların metro stansiyalarına, avtobus dayanacaqlarına, təhsil müəssisələrinə və iri ticarət mərkəzlərinə yaxın olması nəzərə alınıb. Velosipedi olmayan insanlar üçün qısa məsafədə mobilliyin təminində çox önəmli bir qərardır. Tətbiqin istifadəsi çox sadədir. Tətbiqi Play Market-dən, Apple Store-dan yükləyirik, sonradan depozit olmalıdır həmən tətbiqdə və tətbiqdə qeyd olunmuş parking sahələrindən velosipedi QR kod vasitəsilə açırıq, səfərimizi icra edirik. Məlumat lövhələri üzərində QR kodlar təsvir edilib. Mobil cihazlarda həmin QR kodlar vasitəsilə proqram təminatına keçid edərək velosipedlərin aktiv və deaktiv olması prosesini yerinə yetirmək mümkündür. Tətbiq vasitəsilə ən yaxın parklanma yerlərini görmək də olar. Qlobal statistikalara əsasən, velosipedi nəqliyyat növü halına gətirmiş şəhərlərdə baş verən yol nəqliyyat hadisələrinin sayı 24-30% aralığında azalır. İsmail Əmrli, ATV Xəbər.